videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Azərbaycan Prezidenti İlham Əliyev 44 günlük Qarabağ müharibəsinin başlamasının il dönümü ilə bağlı Fransanın Franci 24 telekanalına müsahibəsində Ermənistanın başnaziri Nikol Paşinyanla görüşməyə hazır olduğunu bildirib. Virtualaz.org telekanalın saytına istinadla xəbər verir ki, Prezident Azərbaycanın Ermənistanla gələcək sülh razılaşması üzərində işləməyə hazır olduğunu deyib. Lakin xəbərdarlıq edib ki, Yerevanın ötən ilki müharibədə itirilmiş əraziləri geri qaytarmağa yönəlmiş istənilən cəhdi onun ölkəsi tərəfindən sərt reaksiya ilə qarşılanacaq. İlham Əliyev deyib ki, Xarici İşlər Nazirlərinin ötən həftə New Yorkda baş tutmuş ilk görüşü dialoqun bərpa edilməsi və dinç həllin axtarışı baxımından yaxşı göstəricidir. Əliyev əlavə edib ki, əgər Minsk qrupunun həmsədirləri onun Nikol Paşinyanla görüşünü təşkil etsələr, buna etiraz etməyəcək. İlham Əliyev həmçinin əlavə edib ki, Dağlıq Qarabağa muxtar statusun verilməsi məsələsi artıq danışıqlar mövzusu deyil. O, Ermənistanı və Minsk qrupunu bu yeni reallığı qəbul etməyə çağırıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.